Ay məhlə uşaq necədir vəziyyət? Köhnə məhləmizdə nə var nə yoxdur? Nə vaxtı çıxmışam məhəlləmizdən? Deyli müddət keçib naz nə çoxdur? Nə vaxtı çıxmışam məhəlləmizdən? Deyli müddət keçib naz nə çoxdur? O köhnə məhlədən əsər qalmayıb Dərdimi təzələmə Değişen saysız hesapsız Köçüb yedənlerle köçməyəydi kök Dünyasını değişen saysız hesapsız Köçüb yedənlerle köçməyəydi kök Bu eşitdiklərim qanımı qara yaxdı Bu qədər mi ay qadaş dəyişilib hər şey Bu eşitdiklərim qanımı qara yaxdı Bu qədər mi ay qadaş dəyişilib İndi hamı bir-birinə yattır uzaqdır Sən Allah yarada məhliyə görüşək İndi hamı bir-birinə yattır uzaqdır Sən Allah yarada məhlədə görüşək Gözümün önündə canlanır mənim Buyruğa getmək üçün dava salardı Görəndə qonşu gəlir əlində zəmbil Köməyinə qaçardıq əlindən alardıq Görəndə qonşu gəlir əlində zəmbil Köməyinə qaçardıq əlindən alardıq Yayda bu məhlə qaynayıb qarışardı Maşın yuyan kim? Elə ki, akşam oldu hamı həyətdə Söhbət eyleyen kim? Çalıb oxuyan kim? Elə ki, akşam oldu hamı həyətdə Söhbət eyleyen kim? Çalıb oxuyan kim? Bu eşitdiklərim qanımı qara yaxdı Bu qədər mi ay qaqaş dəyişilib hər şey Bu eşitdiklərim qanımı qara yaxdı İndi hamı bir-birinə yattı